Müharibədə həlak olanların ailələri və müharibə iştirakçıları üçün nəzərdə tutulan evlərin tikintisi maliyyə məsələlərinə görə yarımçıq qalıb. Bərdə, Tərtər, Beyləqan və Ağcabədi rayonlarında tikiləcək evlərin sifarişi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Şəms MMC-yə verilib. Həmin şirkətlə müqavilə bağlayan icraçılar nazirliyə müraciət ediblər. Bizə 33 min pul ayrılıblar, müharibə düşdüyünə görə hər şey 42 gün ora girənmədi, 44 gün. Orada dağıntı, ora, bura, məbləğ çatmadı. Bir dəqiqə biz də buların hamısına borclu qalmışıq. Ustalara, fəhlələrə, hamısına borclu qalmışıq. Orada daha mağazinlərə, beton zavoda borclu qalmışıq. Yəni 33 minlə bu... 90 min ayrılıbmış. Yəqin ki, evlərin birinin miqdarı harcısı eylənçi gəlib çıxır. 90 minə, 80 minə gəlib çıxır. Sadəcə olaraq bunlar 33 min ayrılıblar. Bəlkə 5 şirkət olub, 4-ünə 36 mindən ayrılıblar. Bizə laf var, şey 33 mindən. Bir də müharibə zonası bizim zonada olub. Bir də müharibə, yəni biz tikdiyimiz yerlərdə olub. İndi bizə kömək eləmirlər, biz özümüzə batıb gedirik, ustaların pulunu verək, mağazinçilərə pulunu verək. Yəni, bu belədir bu əziyyət. Buna görə gəlmişik. 30 minlə gəlsinlər də yoxlasın, araşlasın da. Görüm 30 minlə bir evi tikmək olur yoxsa yox. Olmur. Bütün gətirir mənə 30 minlə bir yer göstər, boş yer. Özün al, özün daşı, hər bir şey sənin. 30 minlə bir evi tikmək heç cür mümkün deyil. Hər o vahiyyə ilə heç cür mümkün deyil. 30 minlə o işi görmək olmur. Bir evi tikib başa çıxmaq üçün hər bir şəraitin içində kombisinə belə yığmış, hər bir şey eləmiş. Bizə bu gün dükanlar boyuz qalmış, dükan ustalar kimi hər yerə boyuz qalmış. Hamısı bizə yığacaq, pulunu verir. Hardan verir bizim pulumuz? Bizə bunlar ki, bizim pulumuz verir. İndi bu gün sabah buyursa, indi deyir ki, bizidir. İlkin ödəniş kimi mənə 3500 ödəyiblər, 12500 manat yəni verəcəkləri var. Yəni 3 aydır yəni vermirlər mənim pullarımı. Mənim də işçilərim var, 8 nəfər işçim var. 8 nəfər işçi mən yəni də evdə oturmağa qoymurlar məni. Zəhra. Xahiş edirəm mənə bizim pullarımızı ödəyəsiz. Rayonlarda işləmişəm. Mən işləmişəm Tərtər, Ağcabədi, Beyləqan, Bərdə rayonunda 4 dənə rayon üzrə. İcraçılar deyir ki, 8 ay əvvəl başladıqları bu işdən borc içində çıxıblar. Hazırda həm tikinti materialları aldıqları mağazaların, həm də işçilərin pulunu ödəyə bilmirlər. Bununla bağlı aidiyyatı qurumlara müraciət etsələr də şikayətlərinə baxılmadığını bildiriblər. Mən iştirakçıyam. Mən iştirakçıyam. Yəni bizim də evlərimiz qalır. Hələ ki, tanımlayıb, yəni pul köçmür. Onlar da şəhid ölələrdə, veteranlarda yapışıblar bizim yaptırmış. Sizi tanıyırıq. Siz gəlmişsiniz də burası. Siz tikmişsiniz bizim evləri. Başa sala bilmək ki, 30 minlə, 33 minlə yəni başa vura bilmədik də sizin işləri. Ona görə valla bizim dövlətimizdə müraciət edirik. Baxılsın bu işlərə, qanunlar ölçülsün, bitirsin. Burada biz nə iş görmüşük, hamısı yapmışlar. Orada göz qabağında. Türkan Bəşir, Amerikanın səsi üçün.